Ukrayna təhlükəsizlik qüvvələri ilə ruspərəst separatçılar arasında qarşıdurmalar olduqca bundan ən çox əziyyət çəkənlər məhz sadə insanlar olur. Ukraynanın şərqindəki döyüşlərə görə əhali ölkəni sürətlə tərk etməkdədir. Ukraynanın şərqində humanitar vəziyyət getdikcə daha da pisləşir. Enerji və su təchizatı qıtlığı isə səhiyyə işçilərini də ərazinin tərk etməsinə səbəb olur. Bunu BMT-nin humanitar əməliyyatlar üzrə direktoru John King, BMT-nin Təhlükəsizlik Şurasının Ukraynadakı böhranla bağlı fövqəladə iclasında bəyan edib. King xüsusən Ukraynanın şərqindəki ucqar ərazilərdə vəziyyətin gərginliyinə dair həyəcan təbiri çalıb. Onun sözlərinə görə, aprelin əvvəllərindən bəri Ukraynanın şərqində gedən döyüşlərdə 1367 nəfər ölüb, 487 nəfər isə yaralanıb. Fövqəladə iclas Rusiyanın müraciət əsasına keçirilib. Rusiyanın BMT-dəki nümayəndəsi Vitali Çukin Ukraynanın Donetsk və Lugansk vilayətlərindəki durumu faciəvi vəziyyət adlandırıb. BMT-nin qaçqınlar üzrə komissarlığının statistikasına əsasən Ukraynanın şərqində döyüşlər başlayandan bəri 117 min nəfər məcburi köçkün, 168 min nəfər isə qaçqın düşüb. Son bir neçə gün ərzində Donetsk vilayətinə endirilən raket zərbələri şəhərdə çoxsaylı dağıntılar törədib. Ukrayna prezidenti Pyotr Poroshenko son 2 ayda təhlükəsizlik qüvvələrinin separatçıların əlində olan ərazilərdən 4-ünün geri aldıqlarını bildirib.